Hər vaxtınız xeyir olsun dostlar, hamınızı salamlayıram. Bugün gördüyünüz kimi mən tək deyiləm, yanımızda bir dostumuz var. Dostlar, bilirsiniz ki, mən indiyə kimi şəxsi inkişaf mövzularında danışarkən bir sıra mövzulara toxunmuşam. Amma bunların ən başında gələn şəxsən mənə görə vərdişlərdir. Çünki bir insanın həyatda uğur qazanması üçün ona lazım olan nömrə bir bacarıq varsa, o da ki, müddət şəkildə onun sağlam vərdişlərə yiyələnməsidir. Elman özünü təqdim edəcək qısaca, amma mən qısaca deyim ki, Elman əslində Azərbaycanda yaşamır, Çexiyada yaşayır. Baxmayaraq ki, biz uşaq yaşlarından eyni məktəbdə oxumuşuq, çox yaxşı münasibətlərimiz var. Və mən Elmanın həmişə, belə deyək, həyatını izləyəndə, mən səhifəsini də onu təqdim edəcəm, siz də izləyə bilərsiniz. Peşəkar həyatını qoyuram bir kənara, sırf olaraq idmanı belə deyək ki, öz həyatına necə tətbiq etməyi və idmandan aldığı enerjini peşəkar həyatında da mükəmməl şəkildə istifadə etdiyini görmüşəm dəfələrlə. Bugün ona görə istəyərdim ki, Elmanla sırf olaraq vərdişlər və bu vərdişləri idman üzərində necə qurub, sonradan isə kariyerasına necə tətbiq etdiyi barədə danışaq dostlar. Elman, səni salamlayıram. Çox sağ ol. İlk əvvəl istəyərdim ki, qısaca özünü təqdim eləyəsən. Oldu. Buyur. Çox sağ ol, əvvəlcə dəvəti öyrənməm haqqında bu qədər gözəl sözlər dediyinə görə. Əgər özüm olsam bu qədər hər halda gözəl anlada bilməzdim. Mən özümü doğma böyümə Sumqayıtda sayıram. Sumqayıtda sənin kimi doğulub gimnaziyanı bitirmişəm. Ondan sonra Qafqaz Universitetini bitirmişəm, daha sonra o aralarda Work and Travel ilə Amerika səfərlərim olub iki dəfə. Qafqazdan sonra Türkiyədə turizm sahəsində çalışmışam, orada da yenə sənin dediyin kimi idman və belə deyək, kommunikasiya işimin bir parçası idi. Və peşəkar futbolçu olmuşsan, səhv eləmirəmsə, hətta treneri belə işləmişsən. Peşəkar deyil, həvəskar, amateur league. Və hətta indiyənə qədər davam edir, lisensiyam da davam edir. Və ondan sonra mənə artıq Avropa yolu göründü. Avropaya keçdim, Latviya, Slovakiyanın qrantı ilə Slovakiya, evləndim. Daha sonrasında Praqadan gələn təklifə yox deyilmədim. Və belə deyək, Praqa mənim üçün yeni bir səhifə oldu bu futbola davam eləmək. Artıq idmanın hobbi səviyyəsindən çıxıb regular, adət, vərdiş, refleks alını almağı və yenə də bəyək dediyim kimi onun iş peşəkar həyatıma tətbiqi və buradan məhsuldarlıq, productivity, hər necə istəyərsinizsə, onun artırılması bu cür sahələrin mənim üçün yenidən kəşfinə vəsilə oldu, belə deyək, Praqa. Elman, mən belə deyim ki, səndə də görmüşdüm, səhv etməmsə, dostlar da bilir, mənim vərdiş haqqında ən sevdiyim kitablardan biri də James Clear'in Atomic Habits kitabıdır və sən də səhifəndə görmüşəm, onu bilirəm ki, oxuyursan. Amma əminəm ki, o kitabı oxumamışdan öncə də sən artıq müəyyən qədər vərdişlər haqqında bilirdin. Mən istəyərdim o kitaba qədər və o kitabdan sonra konkret olaraq hansı vərdişlər necə sənin həyatına rol oynadı, o barədə deyəsən dostlarımıza. Belə deyək, o kitabdan əvvəlki vərdişləri biz, təbii ki, biz insanıq. Mən səninlə söhbətlərimdə buna da şahid oldum ki, sən bu mövzuda nə qədər bilikliysən, bunun beyin və yaxud digər teorik tərəflərini çox güclü bilirsən, gözəl də izah edirsən bunların hamısını öz kanalında, materiallarında. Bizim üçün belə deyək, sadə bir nümunə verim. Hər kəs, belə deyək, sağ əlli insanların hər səhər və yaxud hər axşam yatmazdan əvvəl gəlib diş fırçasının üstünə pastanı qoyub dişini fırçalamağı. Bu artıq o qədər təkrar olunub ki, fikirləşmirik ki, hansı əlimizlə tuturuq, neçə dəfə, avtopilotdadır, bu cür. Yəni, biz insanıq, bu vərdişlərdən milyonlarla var, reflekslərdən milyonlarla var, bu həyatımızda idi. Sadəcə James Clear-dən öncə bunlar bu qədər sistematik mi idi, istədiyimizdə dəyişmək olurdumu? Xeyr, məncə olmurdu. Yəni, daha doğrusu, bəlkə də olurdu, mən bunu nə etdiyimi bilmirdim. Futboldur, məsələn, futboldan öncə məşq, məşqdən sonra nə edirsən, bu artıq sənin adətindir, stretching, ki, əzəllərin yumşalsın, sonra nədir, fitness, basein, sauna. Aslında bunun özü də vərdişdir, sadəcə bunun nəzəri hissəsini. Nəzəri hissəsini. Anlamırdın ki, niyə bunlar baş verir? Təbii ki, nəzəri hissəsini anlamırdım. Ondan sonra, belə deyək,
Covid bizə yəni istər istəməz bu mövzuya gələcək, yəni də dönüb dolaşıb bu mövzuya gələcək. Covid böyük bir fasilə verdi bizim idman, futbol və yaxud belə bəzilərinin şəxsi həyatına ya iş həyatına. Və düşünmək üçün də kifayət qədər zaman verdi ki, yenidən qiymətləndirə Təbii ki, mən COVID-in, belə deyək, bütün bu COVID prosesinin müsbət tərəfindən nəticə çıxardanlardan sayıram özümü. Ki, bəyək dediyin kimi, kifayət qədər vaxt qalırdı özüm haqqında fikirləşməyə. Çünki futbol və yaxud futboldan sonraki ağrıları aradan qaldırmaq üçün recovery, bərpas sessiyalarına yetmək lazım olmurdu və hər tərəfdə bağlı idi. Belə deyək, bu arada mən başladım müəyyən artıq kitablar, əslində life coaching, podcast belə şeylərlə, bu Spotify ilə başladım, YouTube videoları ilə, TED Talklarla. Mənə Amerikalı mentorum James Clear məsləhət gördü, çünki bu adətlərin, bu vərdişlərin, bu belə deyək, pis vərdişlərin yaddan çıxarılıb yeni vərdişlərin qatılmasını işimə tətbiq etmək istəyirdim, dedi James Clear. Təbii ki, hər şey müasir dövrümüzdə bir klikə baxır. Təbii, James Clear'in mənim tərzim, öncə oxuduğum kitabı, belə deyək, summary-sini, bu qısa xülasəsini deməzdim, onun haqqında video və yazarın danışığına baxmaq istəyirsiniz. Niyəsə mənə o kitablar daha çox cəlb eləyir. Hətta ona görə böyük, belə deyək, Power of Habit kitabını ona görə uzun müddət oxuya bilmədim, çünki Duhigg-in danışığı mənə çox açmadı. Biraz da akademikdir. Biraz da akademikdir. Eynisi ilə də BJ Fogg-un. Amma James Clear özü jurnalist olduğuna görə çox gözəl də danışır və çox sadə gündəlik addımlardır, gündəlik vərdişlərdən danışır. Həmçinin James Clear-də bir fərqli cəhət var ki, məsələn, BJ Hawk, həmçinin Charles Duhigg belə deyək, kitabı yazıb çəkiliblər arxaya. Amma James Clear-də onun blogu var, hər həftə. Hər həftənin dördüncü günü. Məsələn, indi sizinlə danışdığımız dövrdə yeni bir 30 günlük challenge açıb, hər gün bir məqalə göndərir. Yəni, səndə də var. Mən newsletterini alıram hər həftə dördüncü günlər. İstəyirsiniz, maraqlananlarla paylaşa bilərik. Çünki onun özü onu reklam edir və bizdən xayiş edir ki, onu reklam edək. Yəni, bunlar normal şeylərdir oralarda. Elman, bir mövzuya toxundun indi ki, mənim ən çox bəlkə səhifəmdə işlətdiyim termin ya sözdür, mentor. Çünki bu mentor məsələsi, bəli, mən bunu deyirəm həmişə ki, yəni Azərbaycanda təəssüf olsun ki, hələ çox da geniş yayılmıyıq, bunu biz etiraf eləməliyik. Çünki bura qədər olan hissədə, əsəl coaching anlayışı deyilən bir şey var, amma coach sözünü ingilisdən çevirəndə sadəcə məşqçi deməkdir coach. Coach əsasən idman sahəsindən gələn bir şeydir. Çünki uzun illər inanırdılar ki, məşqçi idmanda olar. Düzdür, məşqçi deyən kimi ağla gələn idman növləridir. Yəni, fiziki hissəsi var. Hə, amma bu qeyri-idman növlərində müəllim var idi. Riyaziyyat müəllimi, fizika müəllimi, ingilis dili müəllimi. Teacher. Bəli. Amma sən, mən özüm də İngiltərədə qaldığım vaxtam. Düzdür, mən xaricdə deyək ki, sənin qədər uzun müddət yaşamamışam. Çünki Elman artıq orada yaşamağa qərarı alıb, sadəcə bura tətil üçün gəlir. Və orada yaşadığıca artıq sən ildən ilə, xüsusilə peşəkar kariyranda mentorun artıq olmazsa olmaz olduğunu başa düşürsəm. Çünki belə deyək ki, özün 5 ilə gedəcəyin yolu mentor səni 1 ilə aparır duayısıla. Mən istəyirəm, bax, sən dostlarımıza, mən çox danışmışam mentorluq barədə. İstəyirəm, sən, bax, orada, Çexiyada konkret olaraq mentorluq nə deməkdir? Mentorun bugünkü peşəkar inkişafımızda rolu nədən ibarətdir? Və yaxşı mentor necə olmalıdır, bunu da deyəsəm. Çünki tam bizdə yayılmadığına görə bəzə səhv salırlar. Yəni, mentoru psixologdan səhv salırlar, coachdan səhv salırlar. Bax, bu şəkildə ona görə qarma qarşılığa. Orxan, mən orada Amerikan şirkətində işləyirəm. Demək ki, və korporativdir, belə deyək. Corporate culture-da, əgər də Amerikan şirkətidirsə, bütün hər şey Amerikadan idarə olunur. Bəli, McDonald's kimi. McDonald's kimi, Starbucks kimi, Burger King kimi. Bizdə yox, bizdə var. Bizdə var. Bunların... Yəni, sən life, self-help və yaxud self-development kitablarını oxuyan, biraz araşdıran görür ki, bunların necə kitablarını, alfabə, bunlara Bible deyirlər hətta o kitablarını, yazırlar ora, qoyurlar. Mentor bizdə artıq şirkətin içində employee resource group deyilən dərnəklər var. Bizim belə dildə işçi qrupları var. O işçi qruplarında demək olar ki,
MSD Women Network'ün özünün mentoru var. Və yaxud Qadınlar Cəmiyyətinin. Evet. Adı biraz qəribədir. Qadınlar Cəmiyyəti, amma orada kişilər də qatılır. Next Generation Network var. Mənim özümün orada communication lead-ini apardığım. Növbəti orada... nəsə, mən tərcüm edeyim sən deyəcək. Yəni növbəti nəsə, Z Generation. Növbəti, Z Generation. Çünki düz deyirsən onu, şirkətlərdə bu günləri bir 40 yaşında işçi bilir ki, 5 ildən sonra bu gün onun 13 yaşlı o uşaq kimi baxdığı bir gənc 5 ildən sonra onun yerini alacaq. İş yoldaşıdır. İş yoldaşıdır. Ondan bəli, departament. Bu cür belə deyək, hər bu işçi qruplarının özünün mentoring proqramları var. Gözəl. Söhbət nədir? Məsələn, tutaq ki, sən bir şirkətdə əlinin altında belə deyək, 100 işçi olan, biraz da ifadəsi, yəni biraz pis çıxır əlinin olsun, altında, nə isə belə deyək. İdarə edir. İdarə, 100 nəfərə idarə edən bir menedjer. Supervisor. Supervisor. Yani. Gəlir sənə deyirlər ki, filan kəs müəllim, xahiş edirik, siz öz marketing sahəsində və yaxud kommunikasiya sahəsində və yaxud management sahəsindəki biliklərinizi yeni biri ilə bölüşmək istəyərsinizmi? Və təsəvvür edin ki, Orxan, ya mən, şirkətə yeni başlamışıq, bu şirkətdə belə deyik, sadəcə ya başlanğıc səviyyə və yaxud da bir səviyyə yuxarı, məsələn, deyək ki, specialist səviyyəsində gəlmişik. Deyirik ki, mənim menecmentə marağım var, mənim insan, belə deyək, menecmentinə, resurslara, belə bir şeyə marağım var və həmin o menecerin buna çox böyük, belə deyək, bunun özünün marağı olur, və onu cəlb edir ki, belə bir yeni insan, gənc öyrənmək istəyir. Mentor bu deməkdir. Gəlir sənə bütün o vaxtından 30 dəqiqədə olsa ayrı, çünki belə deyək, bizdə 40 saatdır və o 40 saat çox fix, belə, çox belə, belə deyək, qum saati kimi hətta bəzən deyirlər. O vaxtını ayırır sənə, ayda bir dəfə və yaxud... Çox görüşməyə ehtiyac yox deyir gəlmişim. Müəllimdən də fərq bundan ibarət ki, müəllimlə, bizdə, məsələn, mən ən az ingilis dilindən bunu bilirəm ki, deyir gəlmişsən, Elman ingiliscəsi mükəmməldir, zaten işi də ingiliscədərdir, yəni, indi o barədə də bir neçə sual verəcəm. Yəni, demək istəyirəm ki, yəni, ehtiyac varmı sən qrup rəhbərindən hər gün görüşəsən, Elman? Xeyr, xeyr. Məncə, mentorla adətən, yəqin ki, koçlardan da bilərsən ki, ayda bir dəfə, bir dəfə, maksimum 2 dəfə, 2 həftədən bir bəs edir. Onlar çox, belə deyək, busy, çox belə dolu-dolu proqramları olduğu üçün. O görüşdə konkret olaraq sizə nə deyir? Bax, mentor 30 dəqiqə ərzində. Bunu etmi deyir, yoxsa başqa cür baxır məsələyə? Mənim hal-hazırda 2 mentorum var. Biri ödənişli, biri şirkətin verdiyi. Şirkətin içində mənim o belə bir kolleqamdır. Sadəcə şirkət onun ödənişini. O kolleqadır. Sadəcə o da belə deyək, o da mentoring. Mən mentiyəm, o mentordur. O da onu belə deyək. Çünki o da gələcəkdə bəlkə mentor olmaq istəyir. Çünki illər 20 ildir menedjerdir. Və Hollandiyadadır, belə deyək ki. Hindistan əsilli qadın. İlk görüşümüzdə biz mənim nə maraqlarım var, nə öyrənmək istəyirəm, hansı sahələrdə özümü inkişaf etdirmək istəyirəm, onun planını cızırıq. Biraz mən background informasiya verirəm, haradan gəlmişəm, hansı ölkədən maraqlarım nədir, biraz o öz haqqında danışır və ortada ondan gözlədiklərim nədir, onun məndən gözlədikləri nədir və ortada bir belə deyək, bir skema, bir skelet əməliyyətdir və onun hər iki həftədən bir, daha doğrusu bir aydan bir, bir ay yarımdan bir görüşürük. Necə, bu yaxınlarda bir təxminən həftənin 3-cü ya 4-cü günü biz görüşdük. Biraz qısa alındı, çünki bilirdi ki, mən Azərbaycandayam, soruşdu biraz burada vəziyyət necədir, təbii ki, hər kəs COVID-i soruşur, hər kəs ətraf necədir, bağımızı göstərdim və s. belə. Bundan sonra dedi ki, gəl səndən, bax, bu sahələri tutaq ki, eləmirsən, olarmı paylaşım nə sahələ? Bəli, bəli, təbii. Məsələn, mənə onun bir məsləhəti, başını balışa qoyub yatanda, bir günlə baxanda 2 və yaxud 3 sənin ürəyini rahatladan, mən bu iki şeyi elədim. Bəli, dünən yox idi, bu gün var. Dünən yox idi, bu gün var. Məsələn, bu işi elədim və buna biraz gratefulness, şükran, minnətdarlıq, minnətdarlığı bildirsən. Mənə dedi ki, növbəti 2-3 həftə ərzində bunu işinə tətbiq elə. Çünki mən bunu həyatıma tətbiq eləyirdim. Mən bu barədə danışıram. 1% improvement deyirəm həmişə. James Clear kimi hər gün 1% işləyirəm elə. Hətta o, belə deyək, inkişaf və yaxud progres olmaq məcburiyyətində deyil. Məsələn, mənim üçün bu COVID dövründə yarım saat gəzmək idi ki... Yeni bir şey, hə? Yeni bir şey. Və təbii ki, çalışaq ki, faydalı. Faydalı. Sadəcə
yeni deyil. Gəzmək ola bilər və yaxud kitab oxumaq ola bilər, sizi dinləmək ola bilər. Nə bilim, kamera maraq olanlar ola bilər. Necə hər nə olursa olsun belə deyək. Yenə də bunun içinə progress qoyuruq, amma James Clear'in o sistem və progress məsələsi var. Sistemi qıraq, progress özü gələcək. Xeyirli bir şeydir. Dişi çoxlu pul qazanmağa çalışma, yaxşı maliyyə vərdişləri əldə etməyə çalış, pulu vərdiş gətirəcək. Ki, pul oradan gələcək. Ekonomi tələmək, necə bəzi yerlərdən pula qənaət eləmək. Ki, indiki dinamik dövrümüzdə bu qənaətin nə qədər, bütün resurslara qənaət, enerji nə qənaət. Çünki o qədər distractionlar var ki, yəni bugün oturub normal şəkildə bir saat distraction olmadan oxuya bilmirsən. Mesaj gəlir, kimsə zəng eləyir, o çağırır. Bu, yəni, mümkün deyil. Ona görə dostlarımızla biz səhər vaxtını ayırmışıq inkişaf üçün. Mən biləm ki, mənə yeri gəlmişsən, o sualı keçim ki, sən aktiv şəkildə səhərlər durursan, qaçırsan bildiyim qədər, yəni görürəm sən şəkillərindən də. O səhər işləməklə günorta axşama işləmək arasında fərq istəyərdim. Belə deyək, bütün bu sistemlərin hamısını qoyanda gəlin, bir şey deyək ki, heç kim üçün bir sistem mütləq doğru olacaq deyə bir şey yoxdur. Hər kəsin bəzən elə ola bilər ki, bu insanlar doğrudan da səhər yatmağa xoşlayırlar. Mən də elə idim, amma sonradan artıq dəyişmək məcburiyyətinə qaldım. Çünki Avropada saat 7 ilə 9 arasını flex olaraq işə başlaya bilərsən. Ki, məncə bu artıq bizə də yavaş-yavaş gəlməlidir və gəlir də. Səhər yuxudan duranda belə bir şeydir. Ən fresh halına durursan, və bunun əslində belə deyək, bizə başlanğıc kimi görünür, amma mənim üçün bu ikinci addımdır. Çünki onun bir əvvəli saat neçədə yatmağındır. Hər şey oradan o yatmaq söhbətindən başlayır. Normal, belə deyək, yenə də istisnaları qoyuram qırağa. Əgər sən normal iş qrafikində ofis insanlarla olan işin varsa, saat 10-12 arasında artıq ya yatağın ətrafında olmalısan, ya aktiv bir şeylə məşğul olmamalısan. Mən bunun artıq profesional Amerikan atletləri tərəfinə getmirəm ki, hər tərəf qaranlıq olur, bütün telefonlar sonra. Belə deyək, 6-7 ətrafında dururdum mən yuxudan COVID-dən əvvəl. Velosipedlə 10 km gedib qaçıb oradan sauna. Amma təbii ki, COVID dövründə belə şeylər olmadı və işə getməyə məcbur olmadım, qalırdım evdə. Və bu olan enerjimi harasa yönətməyim lazım idi. Başladım qaçmaq, indi bir balaca, çünki mən yerimi də dəyişdim, almadı və nə edim? Gəzmək, sadəcə gəzmək. Eyni-eyni-eynisi ilə bir şeydir. Sadəcə gəzmək. Gəzərkən neyini əlavə bir aktivitə edirsəmi? Məsələn, audiobooklar. Axşam gəzərkən audiobooklara qulaq asıram, amma səhər gəzərkən sadəcə beynimdə bir az nəfəs almaq, burunla nəfəs almaq və meditasiya. Çünki bizdə də, məsələn, Azərbaycanda yaşayanda qara toyuğu quşunun səsini çox xoşlayırdım. Bir mahnısı var, qara quşdur, balaca. Sadəcə, o doğrudan mənim üçün meditasiyadır və o qədər gözəl təbiət yerlərimiz və parklarımız var və yaxud bizi rayonlardan izləyən ola bilər ki, özüm də, məsələn, dünən rayondan gəlirəm. İlk dəfə həyatımda, uşaqlıqda böyüdüyüm, illərini keçirdiyim Oğuzda meditasiya elədim. Bu mənim üçün doğrudan dəyişib, 33 ildən sonra yeni bir şey idi. Və hər kəs də onu bilirdi və mənə də qəribə gələn bunlar, bu şeyləri heç eləməyən qohumlarımın mənə nə qədər hörmətlə bəsləməsi, sən idmanını eləyirsən, sən meditasiya eləyirsən, mən orada meditasiya eləyərkən atam oradan çəkildi ki, diqqətim yayılmasın. Bilirsiniz, belə şeyləri hər kəs özü üçün yaradır. Bəlkə birinə doğrudan da meditasiya xoş gəlmir, məcbur deyil. Sizin dediyiniz kimi sadəcə gəzib, audio kitab dinləyə bilər. Bəzisi musiqi, klasik musiqi ola bilər və yaxud klasik musiqilərə uyğun bizim folk musiqilər ola bilər. Sadəcə səni, belə deyək, günə fokuslayan. Ki, o hər zaman deyilir, MIT, most important thing, ən vacib şey. Günün proqlanması, mən bugün işə gedəndə nə edəcəm? Və ən sevdiyim mövzulardan biri, günə pozitiv başlamaq. Bu, istər dində olsun, istər inamda olsun, istər psixologiyada olsun, harada olur olsun, günə pozitiv başlama. Əla. Elman, son bir sualımı da verim. Bu sual əminəm ki, hamıya maraqlı olacaq. Sən artıq xaricdə 7-8 ildir. 7-ci mütəmadi ilimdir, ondan əvvəl gedib gedib.
Bizdə bu günlər biz gənclərin əksəriyyəti xaricdə təhsilə meyil göstərilə, bu da başa düşüləndir. Daha belə deyək, biliklərini və bacarıqlarını təkmilləşdirmək istəyirlər və bunun üçün də yollar çoxdur əslində. Sadəcə bu bura gedən yolda iki məsələ var ki, hamını xüsusilə qayğılandırır. Bir dil məsələsidir. Ki mən bunun aktiv şəkildə məşğul oluram, amma indi məndən eşitmək ayrı, bəli, səndən eşitmək ayrı. Çünki sən ingilis dil müəllimi deyilsən, amma ingilisini öyrənmisən artıq. Mən istəyərdim ki, çox qısa o ingilis dil öyrənmək ümumiyyətlə hamı üçün çətin bir şeydir. Düzdür, vaxt aparan bir şeydir. Bu bir mənalı şəkildə bilədi. Amma onu necə edək ki, asan olsun bizə? Bu birinci sual və ikinci də xaricə getmək də eləmi çətindir? Yoxsa artıq kifayət qədər proqramlar var ki, siz onunla rahat gedib yaşayıb təhsil ola bilərsiniz. Çox sağ olun suallarınız üçün. Məli yəni ki, bu suallar çoxlarını maraqlandırır və çox aktualdır və bundan sonra da daha da aktual olaraq alacaq məncə. Birincisində sənin özünün metodları kifayət qədər modern, kifayət qədər bu çağa uyğundur. Self-study və bu şəkildə. Orxan, gəl razılaşaq ki, 10 il qabaq biz oxumağa başlayanda YouTube-umuz yox idi. Audiobook, MP3. IELTS tək-tük adam bilirdi, mən şəxsən və vaxtı. Və Bakıya gedirdilər Sumqayıtdan, deyil mi? Biz Bakıya gedirdik bəzi şey, dərsləri almaq üçün, Qafqaza gedirdik oxumaq üçün. Yəni, bu yox idi. İndi mən çalışıram Bakını Sumqayıt. Bakını Sumqayıt gətirəsən. Hətta bəlkə də rayonları da. Yəni, niyə də olmasın? Əlinizdə bol resurslar var. Yenə də referansımız bu self-help kitabları olacaq ki, belə deyək, bir şey sənin üçün obvious, görünən olsun. İngilis dili sənin hər zaman mütəmadi olsun. Bəli, bəli, bəli. Əlimizdə telefon, bəli, bütün dünya bəli. Əlimizdə telefondadır. Audiobook olar. Mənim balaca bir MP3 playerim var idi Samsung. Səhv eləməmsə 32 MB, yəni bu dəqiqə səhv eləmiş o 500 MB və belə bir şey idi. Oradan necəsə Azərbaycanda gecə saat 12-dən səhv eləməmsə səhər 4-ə qədər BBC radiosu var idi. Və bu bizim ingilis dilini native speaker-dən dinlədiyimiz ilk və yeganə proqram idi. Çünki internet yox idi. Mən gecələri yatmayıb ona qulaq asırdım. Amma halbuki indiki bir kliklə hər şey. Bunu James Clear-dən Atomic Habits-i ingilis dilində. Ha, ola bilər ki, başa düşməsin. O da bir vərdişdir. Qoyun, qulaq asın, qulaq asın, qulaq asın. Bəzi insanlar mənim kimi qulağından öyrənir. Bəzi insanlar onu oxuyaraq öyrənir. Bəzi insanlar yüzünün qabağında, yəni qorxmayın, utanmayın, səhv tələffüz edəsə bu sizin diliniz deyil. İngilis sizə gülmür, mən sizə əminliklə deyim ki, ingilis sizə gülmür. Və yaxud... O, Elman, sözünü kəsirəm, o gülmək məsələsi nədən irəli gəlir? Bax, birincisi bizdə qəbul edilib ki, nəinki deyil, nəsə öyrədilirsə, o sinifdə olmalıdır, başa düşürsən və balacalıqdan bizdə bilirsən, təhsil sistemindən hər şey qiymətləndirmə əsasında olduğuna görə. Komünizmin qalıqları mı deyirsən? Bəli, yəni, bir qədər ona gedir əslində, çünki o sistemdir də, indi yavaş-yavaş artıq kurikulum gəlir, dəyişir, təbii ki, yəni, görmüş, təbii ki. Görülən işləri. Amma bir məsələ də o var ki, o səlis danışmaq anlayışı, utanmaq, birdən qramatik səhv edərəm, mənə gülərlər. Sən özün, yəni orada Çexiyada sandı, yəni İngiltərədə deyilsən, ingilis dilli ölkə deyil ən azından. Təbii ki. Lakin əminəm ki, orada müxtəlif aksentlərdə insanlar danışır. Çox kozmopolit, çox kozmopolit. 100% ki, onların hər cümləsində, əgər bir dilçi kənardan oturub qulaq assa sizə, aşağı-yuxarı hər cümlənizdə az qala səhv tuta bilər də. Təbii ki. Amma bu heç bir halda sizin nə başa düşmənizdir, nə də ki, onu dinləyib, ona cavab verməmizi bloklamır. Bax, insanlarda bu məsələ də var, çünki o perfectionism deyirlər, mükəmməliyyətçilik olduğuna görə o həmişə bizi limitləyir şuurdakı, bir də belə utancaqlı kompleksdir. Bu barədə mən videolar çəkmişəm. İndi orada necədir? Bax, orada utanırmı insanlar bir-birinə belə deyək, əsla, əsla, əsla utanmır. Bunu Azərbaycandan oraya gələn tələbələr məncə ilk 20 dəqiqəsində hiss eləyir ki, heç kim onun aksentinə qulaq asmır. Bəli, bəli. Siz, bəli. Necə dedi? Heç kim ona qulaq asmır. Daha tərsinə, ingiliscə danışanda, məsələn, ingilislərdə belə bir adət var. İngilislərin, indi sən İngiltərədə oxumusan, mən oraya turist olaraq gedib gəlmişəm. Onların, məsələn, belə bir şeyi var. Özlərinin arasında aksentləri var. Amma səni görəndə ki, xaricisən o aksent gedir, yavaş danışır, rəndələnir, səninlə yavaş danışırlar. Bu nədir? Bunlar istəyirlər ki, sən onları başa düşəsən, onlar da istəyir səni başa. Və yaxud da Avropanın hər ölkəsində özlərinin yeri, dili var. Məsələn, təbii ki, istəyirlər ki, tutaq ki, çex istəyir səni başa düşsün. Mən, belə deyək, çex dilim A2-B1 səviyyəsindədir.
başa düşməyəndə bir daha soruşurlar deyirlər bağışlayın mən sizi başa düşmədim bir daha bunu izah eləyə bilər. Yəni qorxmasınlar. Bir nöqtəyə də deyindiniz orada. Bu kompleks. Bu kompleks belə bir şeydir. Əgər o kompleks bizim gözümüzün önündə böyüyürsə, bitdən dəvə yaranır, fil yaranır. Və yaxud o balacalaşırsa, doğrudan da fil, fil bit olur. İngilis dili ilə limitlənmir yerdə, yer gəlmişkən. Bütün dillər. Kompleks yaşayan hər, bütün sahələr. Bütün sahələr, təbii ki, bütün mən sahələr. Mən təlimlər də verirəm, görürəm o təlimlərdə. Baxırsan, həqiqətən çox potensialı insanlar var, mən görürəm. Sadəcə sırf olaraq səhv etmək qorxusu ucbatından əsla. Özünü təsdiqləyə bilmir. Əsla, əsla. Çox sevdiyim o kitabdan, məsələn, mənim üçün biraz Discovery olan bir nümunəni deyim, Atomic Habits kitabından o İki fotoqrafçı qrup, yadınızdan bir qrupa nə qədər, nə qədər istəyirsiniz şəkil çəkin, digərinə isə ən gözəl şəkil çəkin tapşırığı verilir və deyilir ki, bir dənə perfect şəkil çəkin. Digər qrup qazanır. Niyə? Çünki təkrar. Gedin, hər kəsin, mən bilirəm ki, hər kəsin duş otağında yüz-yüzü var. Əgər kamera qarşısında, indi hər kəsin telefonunda da zoom var. Oradan kompüterlərdə rekorder, telefonlarda rekorder var. Öz səsinizi çəkin, qulaq asın. Tək olanda, hər kəs, əgər mənim kimi biraz utanırsınızsa, əvvəllərdə mən də utanırdım. Onu hər kəs yatandan sonra eləyirdim. Gəlin güzgün qabağında danışın. Mustafa müəllim həm ziyarət, həm ticari filmində, o türk dilində şortiklə, eyni söhbətdir. Məsələn, o vaxt James Clear yox idi, düzdürmə, amma Mustafa müəllim onu eləyirdi. Yəni, belə təkrarları eləyin, mütləq. Çünki başqa cür... Əsələ, bütün natiqlər bunu eləyir. Yəni, biz bu qədər gülməli ola bilər, amma mən natiqliş dərsi alan insanların dərsinə baxanda o yuxarı qalstuk, aşağı şortik. Yəni, o normal bir şeydir, onu hamı eləyir. Oldu. İkinci sualınızın, ikinci sualınız xarici etmək. İndi təbii ki, mən Avropaya çatıb artıq iş vizamı alanda 28 yaşım var idi və orada 3-4 il idi oradaydım. Hal-hazırda mənim 22 yaşında azərbaycanlı kolleqalarım var ki, 2 illik iş təcrübələri var. Yəni, o yaş bir dekad bizdən, belə deyək, ərkən gəlirlər, tez gəlirlər, bütün İtaliyada proqramlar və s. Bu bir qədər sevindirir, çünki artıq müəyyən qədər qorxmurlar və eşidirsən ki, rayonlardan da uşaqlar gəlirlər, gəlirlər Bakıya, belə-belə, necə deyim, proqramlar olur, inteqrasiya olur, mütləq, çünki bu bizim cəmiyyəti də bir balaca qaldırır, çünki bəzi yeni şeyləri öyrənirlər. Nümunəsini verim, əgər Sumqayıtda nümunə vermək olarsa, tam yanımızdakı mərkəzdəki korner kafe içəri girəndə hiss olunur ki, buranın fərqli. Belə şeylər gələcək, sevinirəm ki, sənin də bu işdə rolun böyükdür. Mən də indi nələrsə planlaşdırıram, bu cür... Yeri gəlmişən Elmanla bircə layihələrimiz olacaq. Hətta mən Elmanı canlı yayımlara dəvət edəcəm. İndi bu bir video ilə təbii ki, iş bitməz. Bu sadəcə olaraq bir təqdimat videosu idi, mən deyim. Çünki həqiqətən Elmanın bugün danışmadığı çox şeylər var ki, biz düzdür, çox şansımız olmadı, Elman limitli gəlib, yeri gəlmişə sabah artıq qayıdır, indi bilməm nə vaxt gedəcək bu veriliş deyə video. Amma Elmandan həqiqətən xüsusilə idman, o idmanda formalaşdıran vərdişlər və onun peşəkar inkişafa kariyeraya tətbiqində həqiqətən gözəl nümunələr var, mən onu görmüşəm. Çox təşəkkür edirəm və məmnuniyyətlə bunları paylaşaram və özüm də bu videolar artıq... Çəkəcəksən özündə. Təbii ki, özüm də çəkəcəm artıq Instagram, YouTube səviyyəsinə gətirmək istəyirəm. Çünki doğrudan da öyrəndim ki, kiçik-kiçik addımlar, kiçik-kiçik vərdişlər insan həyatında nə qədər böyük bir rol oynayır və qorxmaq, utanmaq lazım deyil. Biz ingilis dilini öyrənərkən qorxmadıq, utanmadıq və öyrəndik. Düzdürmü? İndi sən ingilis dilini... Və hələ də öyrənirik. Və hələ də öyrənirik. Bu bitmir, bitən bir şey deyil. Daimi, belə deyək, inkişaf lazımdır. Qaldı ki, belə bir qədər artıq toparlayaq. Uşaqlar necə, mənə çox yazırlar, mən Facebookda bənzər səhifələrdə yazmaq istəyəndə ki, məsələn, xarici etmək barəsində çox yazırlar. Təqayüdlər, təbii ki, başa düşürəm ki, bir balaca çətindir, maddi vəziyyət hər kəsdə yoxdur. Avropa, mərkəzi və şərqi Avropa ölkələrində Çexiya, Polşa, Macaristan, Slovakiya
Bu ölkələr ingilis dili ilə yaraşı bu ölkələrin dilini öyrənən tələbələr və dövlət imtahanı verən tələbələrə yerli dildə təhsil almaq pulsuzdur. Hmm. Məsələn, mən bunu gedərkən, sadəcə Avropaya gedərkən bilirdim. Hmm. Və yaxud Çexiya kimi mən ölkədə, bildim, əslində, məsələn, Çexiya kimi ölkədə orada oxuyaraq full time işləmək olur. Bəzən düşünürəm ki, universitet vaxtı ancaq oxumalısan. Xeyr, vaxtımız kifayət qədər boldu. Bəli. Kifayət qədər boldu. İnternshiplər, bizdə biraz internshipin də mənası əslində dəyişib. Yəni, mən məsələn internship eləyəndə baxırdım ki, o internshipdə mən nə fayda götürəcəm. Yəni, o internship xatirinə getmirdim ora. Bugün də gedirlər ki, sertifikat yığınağı bir dəb düşüb. Yəni, hamı sertifikat yığılır. Amma əmin olsunlar ki, dostlarımızda, valla o sertifikatın arxasında bir bacarıq dayanmırsa, onun heç bir faydası yoxdur. Çünki sahibkar və yaxud da səni işə götürən qurum, sənin o şirkətə gətirəcəyin mənfəəti düşünür də. İndi bu kapitalizm, düzdürmü? Təbii ki, təbii ki. Sən Harvard-da oxu, amma şirkətə bir manatlı xeyrin olmasın, səni ne inirəm mən? Müəyyən vaxtdan sonra artıq sənin... Şey. Bunları, belə deyək, biraz motivasiyalarını aşağı salmaq istəmirəm, amma diplomun özü də müəyyən qədər belə bir şeydir. Sənə 80 kreditlik bütün mövzularda dərslər keçilir, amma... Nəzəri tərəfi. Nəzəri tərəfi, amma mən sənə desəm ki, doğrudan da bu qələmi mənə sat, marketingi bitirmişsən. Xüsusilə bir gündə pandemiya qapını döyür və tamamilə bütün iqtisadi reallıqlar dəyişir. Hibrid sən neyin eləməlisən? Oxumalısan. Yəni, oxumalısan. Çoxlu bir sahəni seçsinlər. Belə deyək ki, COVID-in mənə bəyək, mən eləyər ki, bu mövzuda da nəsə bir mütləq, danışıq eləmək olar. COVID-in bizə gətirdiyi və apardığı şeylər, daha doğrusu, belə deyək, avantajlar və dezavantajlar, vaxtımız çox oldu, özümüzlə qarşılaşa bildiyim. Mən şəxsən aylarca oturub fikirləşirdim ki, növbəti sahəm nə olsun. Self-development tə belə bir nümunə verdim. Sanki evimdə bir otaq var idi və otaq qaranlıq otaq idi və qapısını açmırdım. Bilirdim orada nələrsə ola bilər, amma qorxurdum. Bəlkə elə şeylər var ki, qapını açanda məsələn, gördüm ki, sanki mən niyə illərlə o otağa baxmamışam. Speaking, danışıq, natiqlik orada var idi, onun natiqlik dərsləri var. Kommunikasiya eyni şəkildə və yaxud mentoring eyni şəkildə. Mən niyə bunları vaxtında oxumurdum? İndi isə belə deyək, siz varsınız, mən də bir qədər kömək eləməyə çalışacağım öz belə deyək, videolarımla. Artıq qaynaqlarımız var. Prosta sadəcə olaraq bunlara maraq göstərib başlamaq lazımdır bir yerdən. Elman, çox sağ ol. Bugün Elman son gündür burada. Hətta bəzi görüşlərini təxirə saldı bu videonu ərsəyə gətirmək üçün. Dediyimiz kimi, yəni bizim canlı yayınlarımız olsa davam edəcək. Mən istəyirəm ilə olduğun ölkədən birbaşa paylaşasan dostlarımızla. Mütləq. Sənə də bol-bol uğur arzu edirəm. Çox sağ ol, xan dəvətin üçün. Çox şad oldum. Sağ ol. Sağ ol.